Ötən gün Ermənistanda keçirilən prezident seçkisindən sonra yol verilən qanunsuzluqlara etiraz əlaməti olaraq Mərkəzi Seçki Komissiyasının İrəvandakı binası qarşısında etiraz aksiyası başlayıb. Etirazçılar seçkilərin nəticələrinin saxtalaşdırılmasının dayandırılmasını tələb ediblər. Aksiya iştirakçıları etirazları müddətsiz olduğunu bəyan edib. Qeyd edək ki, seçki bulletenlərinin 99% hesablanıb. Nəticələrə görə hazırki prezident Serj Sarkisyan 58,160% səslə birinci yerdədir. Onu İRS partiyasının sədri 36,7% səslə Rafi Ovanisyan izləyir.